Hər vaxtınız xeyir dəyərli izləyicilər. AXC TV nəfrində bugünün xəbərlərini sizlərə mən Günel Elxan təqdim edəcəyim. Beləliklə keçid alaq xəbərlərə. Bakı, Gəncə və Sumqayıtda növbəti, Lənkəran, Səliyan və Naxçıvanda isə ilk asan xidmət mərkəzləri inşa olunur. Bu barədə Prezident yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyindən məlumat verilib. Bildirilib ki, hazırda 21 asan xidmət mərkəzi fəaliyyət göstərir. Onlardan 6-sı Bakı şəhərində olmaqla, digərləri Sumqayıt, Gəncə, Sabirabad, Bərdə, Qəbələ, Masallı, Quba, Mingəçevir, İmişli, Şəki, Şamaxı, Kürdəmir, Tovuz, Ağcabədi və Balakəndədir. 29 dekabr asan xidmət işçilərinin peşə bayramı günüdür. Azərbaycanlı kriminal avtoritet Nazir Əliyev Ukraynanın Odessa şəhərində qətlə yetirilib. İnsident dekabrın 28-i Odessa Arena adlı bilyard klubunda baş verib. İlki məlumata görə Şöhrəddin Quliyev adlı Azərbaycan vətəndaşı Nazir Əliyevə atəş açaraq onu qətlə yetirib. Şöhrəddin Quliyev şübhəli şəxs qismində saxlanılıb. Qeyd olunur ki, Nazir Əliyev qanuni oğru Nadir Səlifovun əhatəsində olmuş şəxslərdəndir. İqtisadçı ekspert tanınmış jurnalist Fuad Əlizadə vəfat edib. 53 yaşlı Fuad Əlizadə bugün səhər saatlarında koronavirusdan ölüb. Qeyd edək ki, Fuad Əlizadə dekabrın 10-da koronavirusa yoluxmuşdu. Diaspor sayəsində bu işlərin də görülməsi vacibdir. Bu sözləri AXC TV-nin Azad Meydan verilişində Dünya Azərbaycanların Həmrəylik Günü və Diaspor Quruculuğunun müzakirəsi zamanı səsləndirilib. Sualları Interpress AZ və Diaspor AZ media qurumlarının rəhbəri Toğrul Allahverdili, Dostluq Primorsk Azərbaycan Diaspora İctimai Təşkilatının sədri Ramiz Zeynalov, Antalya Azərbaycan Kültür və Dayanışma Dərnəyinin İdarə Heyətinin sədri Ceyran Səttarova və Avropalı Gürcüstan Partiyasının nümayəndəsi Əhməd İmamquliyev cavablandırıb. Verilişə daha ətraflı AXC TV-nin YouTube kanalında baxa bilərsiniz. Dekabrın 28-ci saat 15 radələrində Saatlı rayonu Qıraqlı kənd sakini 1961-ci il təvəllüdlü Abdülrəhman Əliyevə bıçaqla xəsarət edilməsi və almış olduğu xəsarət nəticəsində həmin gün saat 17 radələrində xəstəxanada ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Aparılmış araşdırmalarla məlum olub ki, onu qardaşı 1968-ci il təvəllüdlü Arif qətlə yetirib. Hazırda işi üzrə zəruri istintaq tədbirləri davam edir. Xəzər dənizinin səviyyəsi 2021-ci ildə 35 sm aşağı düşüb. Bunu Ekologiya və Təbii Sərbətlər Nazirliyinin mətbuat konferansında Milli Hidrometeorologiya Departamentinin direktoru Umayra Tağıyeva bildirib. Nazirlik rəsmisi suyun səviyyəsinin aşağı düşməsinin bəzi ölkələri də narahat etdiyini deyib. Bakıda avtomobillər toqquşub, yaralananlar var. Hadisə paytaxtın Sabunçu rayonu Zabrat Məhəmməti yolunda qeydə alınıb. Belə ki, hərəkətdə olan yük maşını ilə minik avtomobili toqquşub. Nəticədə bir neçə şəxs xəsarət alıb. Avtomobillərə ciddi ziyan dəyib. Faktla bağlı araşdırma aparılır.